Страны ОПЕК на встрече в Вене договорились о сокращении добычи нефти до 32,5 миллионов баррелей. 2018-ci ildə ОПЕК üstəgəl razılaşmasının uzadılması dünya neft qiymətlərinin sabitləşməsinə və tədricən yüksəlməsinə səbəb olub. Bu ilin əvvəlində Brent markalı neftin bir barrelinin qiyməti 70 dollar idisə, hazırda Brentin bir barreli 80 dollara keçir. İqtisadçı ekspert Elşad Məmmədov bildirir ki, Amerika Birləşmiş Ştatları ciddi şəkildə neft qiymətlərini aşağı salma istiqamətində səylərini davam etdirir. Onun fikrinə görə ABŞ-ın əsas rəqiblərindən olan Rusiya və İran əsas neft ixracçılarıdır. Moskva və Tehran üçün neft tamili iqtisadiyyatda çox önəmlidir. ABŞ isə Rusiya və İranın iqtisadiyyatlarının sarsılmasında maraqlıdır. OPEC və OPEC-ə daxil olmayan OPEC Plus razılaşmasında iştirak edən dövlətlərin mövqeyidir ki, onların mövqeyi və iradəsi ilk növbədə də Rusiya və Səudi Ərəbistanın burada nümayiş etdirdiyi iradə faktiki olaraq 2 il ərzində neft qiymətlərinin bazarın real təklif və tələbat dinamikasına uyğun olmadan bir qədər yüksək olmasına yəni səbəb oldu və biz bugün artıq bu qiymətləri ki, görürük, bu qiymətlər sözsüz ki, bir qədər yüksəkdir və mən hesab edirəm ki, daha uzun müddətli perspektivdə neft qiymətlərinin bir qədər aşağı dinamikada inkişaf etməsinin bir şahid olacaq və buna da yuxarıda qeyd etdiyim həm texnoloji amillər sözsüz ki, səbəb olacaq və digər tərəfdən də Amerika Birləşmiş Ştatlarının çox ciddi şəkildə apardığı agressiv xarici ticarət və ümumiyyətlə xarici iqtisadi siyasəti də bunu deməyə əsas verir ki, Amerika Birləşmiş Ştatları çox ciddi şəkildə təkidlə siyasətinin neft qiymətlərinin və ümumiyyətlə enerji daşıyıcıları qiymətlərinin aşağı salınması istiqamətində davam etdirəcəklər. Burada məsələ ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatlarının əsas geosiyasi belə deyə, rəqiblərindən olan Rusiya Federasiyası və İran əslində əsas neft ixracatçıları olmaqla yanaşı bu ölkələrin ümumilikdə iqtisadi sistemində makroiqtisadi inkişafının strukturunda neft amilinin, enerji daşıyıcıları amilinin xüsusi çəkisi çox yüksəkdir. Və ona görə də sözsüz ki, burada geosiyasi maraqlar da var. Dünya iqtisadiyyatında çox mürəkkəb proseslər gedir. Amerika Birləşmiş Ştatlarının öz hegemon iqtisadi mövqeyinin itirilməsinə yönəlmiş proseslər gedir və bu proseslər əslində Amerika Birləşmiş Ştatlarının xarici ticarətinin və xarici bütövlükdə iqtisadi siyasətinin çox kəskin şəkildə radikallaşmasına və agressivləşməsinə səbəb olur. Və biz artıq son aylarda bu prosesləri görürük və sözsüz ki, neft qiymətlərinin formalaşmasında bu geosiyasi amilin hələ bir müddət çox önəmli bir xüsusi çəkiyə malik olmasının biz düşünürəm ki, şahid olacaq. ABŞ prezidenti Donald Trump neft ixracatçıları ölkələri təşkilatını inhişarçı adlandıraraq dərhal neftin qiymətlərini aşağı salmağa çağırıb. Lakin iqtisadçı ekspert bildirir ki, bugün ABŞ-ın OPEC-ə 20-30 il əvvəllə müqayisədə təsiri bir qədər azalıb. Mən düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının digər dövlətlərə, onların iqtisadi qərarlarına təsir imkanları xeyli dərəcədə azalmışdır. Amma buna baxmayaraq, sözsüz ki, Amerika Birləşmiş Ştatları hələ də dünyada qəbul olunmuş geo-iqtisadi yəni çərçivədə çox mühüm qərarlara, yəni Amerika Birləşmiş Ştatlarının hələ də təsir imkanları var. Elə biz bunun şahidi İranla bağlı olan bir münaqişəli vəziyyətdə də biz bunun şahidi olduq ki, indi misal üçün Yaponiya hökumətinin bəyanatlarından da biz bunu görürük ki, artıq Yaponiya-İran neftinin əldə olunmasından tədricə uzaqlaşmaq istəyir və müəyyən mənada OPEC-in üzvlərinə də Amerika Birləşmiş Ştatları administrasiyasının təsir imkanları hələ də mövcuddur. Amma bununla yanaşı bu təsir imkanları tədricən aşağı enmək, yəni dinamikası ilə bu təsirin tədricən zəifləməsi dinamikasının biz artıq şahid oluruq və mən hesab etmirəm ki, daha orta müddətli və daha uzun müddətli perspektivdə yəni belə çağırışlarla neft istehsalçılarına, neft ixracatçılarına ciddi şəkildə təsir etmək olacaq ki, neftin qiymətinin də bu yollarla, bu üsullarla yəni azalmasına səbəb, yəni nail olmaq mümkün olsun. Xatırladaq ki, sentyabrın 23-də Əl-Cəzeyrədə OPEC-in növbəti iclası keçiriləcək. İclasda həm də Azərbaycan nümayəndə heyəti iştirak edəcək. 23 ölkənin nümayəndələrinin iştirakını nəzərdə tutduğu iclasda neft bazarının inkişaf tendensiyaları avqust
Avqustda qara qızılın hasilatı ilə bağlı birgə texniki komissiyanın təqdimatı və OPEC-in hesabatı nəzərdən keçiriləcək. Həmçinin çarı ilin iyunun 23-də OPEC və qeyri-OPEC ölkələri nazirlərinin 4-cü iclasında neft hasilatının sutkada 1 milyon barəl artması ilə bağlı qəbul edilən qərara uyğun olaraq kvotaların müəyyənləşdirilməsi məsələsinə baxılacaq. Катар предложил невходящим в ОПЕК нефтедобывающим странам провести 9 декабря.